Salam dəyərli izləyicilərimiz. Kanalımıza xoş gəldiniz. Bu gün sizinlə həm çox zövqlü görünüşə malik olan, həm də dadı olduqca ləzzətli olan maqnoliya pudingi reseptini bölüşmək istəyirik. Əvvəlcədən xahiş edirik. Əgər videomuz xoşunuza gəlsə, bəyənərək və abunə olaraq kanalımıza dəstək ola bilərsiniz. Kudingimizi hazırlamaq üçün bizə lazımdır: 1 litr süd, 1 stəkan şəkər tozu, 4 xörək qaşığı dişastan, cicibəbə piçeynisi və ya xot peçivər, 50 qram qoz, 1 ədəd yumurta, bir az şərləy, 1 ədəd banan və 2 ədəd banel lazımdır. Əgər tutdaqdan sonra isəm, pudinqimizi ocağın üzərində az qotda bişiririk. Lokalapa olmasın deyə qarışdıraraq bişirməyə diqqət edin. Bişdikdə bu şəkildə üzərindən köpüklər çıxır, yəni qaynayır. Belə köpüklər çıxanda 1 dəqiqə də gözləyib daha sonra ocağın altını söndürürük üzerinə vanil əlavə edib qarışdırırıq. Vanili əlavə etdikdən sonra otaq temperaturunda soyuyana dək bir qərağa qoyuruq. Daha sonra isə bir ədəd krem şantinin üzərinə Bir stəkan süd əlavə edirik və töpürənədək krem halına gələnədək mikser vasitəsi ilə qarışdırırıq. Pudinqimiz bu şəkildə soyuduqdan sonra üzərinə krem şantini əlavə edərək pudingin o qatı halını aparmaq üçün və bir-birinə qarışdırmaq üçün mikser vasitəsi ilə çırpırıq. Pudinqimiz hazırdır. Daha sonra isə servis etmək üçün mütləq şüşə qab lazımdır. Yəni gözəl görsənməyi üçün mükəlləq lazımdır. Görünüşünü istəməsəniz, adi qabda da edə bilərsiniz. Üzərinə belə bir şəkildə petibör piçenlərimizdən və quzdan əlavə edərək qarışdırırıq. Burada quz vacib deyil. İstəsəniz, quz əlavə etmək edə bilərsiniz. Daha sonra isə sırayla çəyələyimizi, üzərindən pudingimizi və yenidən eyni sırayla davam edirik. Gördüyünüz kimi çox gözəl görünsənsə də hazırlanması da bir o qədər asandır. Əgər sizdə çiyələk yoxdursa, banandan da istifadə edə bilərsiniz. Banan da həm gözəl görünür, həm də dadı da çox dadlı olur. Ümid edirəm ki, hazırladığımız bu maqnoliya reseptini bəyənmisinizdir. Əgər bəyənsəniz, dedim kimi abunə olmağı və videomuzu bəyənməyi unutmayın. Hazırladıqdan sonra fikirlərinizi bizimlə rəylərdə bölüşməyi unutmayın. Sizin fikirləriniz bizim üçün çox əhəmilidir. Sağ olun, gələn videolarda görüşmək üzrə.